Gedəbeyn keçmiş icra başçısı Axaqəp özvüsalih Rüstəmov 34 gündür ki aclıq aksiyası edir. Fəal hesab edir ki onun adının amnesti akti ilə azad olanlar siyasətin salınmaması siyasi sifarişdir. Salih Rüstəmovun oğlu Sezgin Rüstəmovun sözlərinə görə atası azadlığa çıxana qədər aclıq aksiyasına davam etdirəcəyini deyib. Bir aydan çox davam edən aclıq aksiyasına nəticə verə bilər. Aclıq aksiyası ən kəskin etiraz növlərindən sayılır və Azərbaycanda da bir neçə siyasi fəal öz tələblərini bu vasitə ilə irəli sürür. 2020-ci ildə həbsinə etiraz olaraq azadlıq aksiyası keçirən siyasi fəal Tofiq Yaqubunun həbsi evdustaqlığı ilə əvəzlənib. Həmin dövrdə Tofiq Yaqubunun azadlığa buraxılması tələbi ilə azadlıq aksiyası keçirən Elmanquliyev aksiyanın uğurla nəticələndiyini qənaətindədir. Etiraz aksiyalarının çərçivəsində ən axırıncı variant azadlıq aksiyasıdır. Mən düşünürəm ki, həmin dövrdə biz Tofiq Yaqubunu azadlığa çıxarmaq üçün, yəni mən öz şəxsən öz adımdan deyirəm, əlimizdən gələn hər şey etdik, aksiyaya da keçistik. Ə, mülahizələrdə də oldu, aksiyada kəsildi, statusda da yazıldı, kampaniya kampaniyada kəsildi. Amma bundan heç bir effekt vermədiyi üçün artıq məcbur qalıb, yəni hər şey gözəlib, acaqız da başlamalı düşünürük və məncə effektiv doludur. 2019-cu ildə Mehman Hüseynov onun barəsində açılan ikinci cinayət işinə etiraz olaraq 5 gün quru aclıq, daha sonra isə 21 gün su qəbul edərək aclıq edib. O zaman onun aksiyasına həm vicdan məhbusları, həm də azadlıqda olan ictimai şəxslər Tofiq Yaqublov, Xədicə İsmail və digərləri qoşulub. Mehman Hüseynovun azadlıq aksiyasını 26-cı günündə varəsindəki cinayət işinə xitam verilib. Siyasi fəal Bəxtiyar Haciyev azadlıq aksiyasını bir çox hallarda siyasi məhbusun hökumətə verdiyi şans kimi qiymətləndirir. Və əslində siyasi məhbus azadlıq aksiyası ilə özünün həyatını masaya qoyur amma e, yəni birbaşa intihar yolu deyil. Bu zamanla intihar da əslində hakimiyyətə şans da verir ki, baxın, sizin 20 günün, 10 günün, 15 gün müddətiniz var. E, özünüzü də həm beynəxalq ictimaiyyətdə, həm ölkə daxilində böyük bir biabürsülükdən xilas edə bilərsiniz. Bir insanın həyatını xilas edə bilərsiniz və eyni zamanda atılmış səhv bir addımı düzəldə bilərsiniz. Azadlıq aksiyası həm də ölümlə nəticələnə bilər. Avropa Şurasının siyasi məhbus hesab etdiyi Azərbaycanlı fəal Faina Kunqrova'nın 2007-ci ildə keçirdiyi aksiya 10 ölümə səbəb oldu.